Qaralama qrupunda Qarabalağın bığın gördüm. Yadıma düşdü. Fəqanın bir də hekayəsi var. Mən yəni, qırğın da belə bığ söhbəti yoxdur. Qoy danışsın, özü eşidəcəksiniz. Mən dilər ağam olsun, nəsə bir söhbəti ilə birdən telefonda danışırıq. Hadisiz o yadımda şu. O gəlir burada, deyəcək, burada. Bəli, bəli. Ağın olaydı, danışmayacaq. İndi bana öz qapımızdan danışır. Ama nənəm gildən, babam gildən. Mənim anam gil, 7 bazılar. Mənim daim yoxdur. Hə. Ama anam, özür istəyirəm, bizi köçdüyünə görə, mənim də o rəhmətli atam, Əfqan. Həm bu qalan o 6 bazıya, həm qardaş olub, həm də ki, Yezinə olubdur. Başa düşsən mi? Həqiqi qardaşlıq Yezinəli yeribdir. Özlər də hamısı indi inşallah izləyəcələr, baxacaqlar. Burada bir məsələ oldu. Mən indi, bax, indi papam xətirli, hörmətli adamdır da. Deməli, babam rəhmətə getdi, anamın atası. Allah cəmilə rəhmət eləsin. Orada indi mağar qurulubdur. Atam da orada axsaq qaldı. Gələn, gedən, hamı gəlir atama görə ki, Əfqan qayıntası rəhmətə gedib. Sən bunu danışım deyirsən burada. Deməli, hamının başı qarışıqdır. Hərəmiz bir kömək eləyir, birimiz bir iş görürük də. Ora bura qaçırıq, haraydı. İndi mənim daim olmadığına görə bu xalam, ki, rəhmətli babamın pencəyin geyik, şalvarın geyik, bura başqasının zadını geyik, hə. Belə, ked özün orada belə bıq əməlib, arvaxt ağlayaq, hamı bıq çəkir mənə. O da əhd eləmişdir buna, bu şəhər. Özə babamda bıq belə olub deyilə, birin yuxarıqla, birinə, azıya yox, yox, o biraz aşağıya yuxarıqla deyilə. İki nəfər üstəm, oya baxır ki, orada işləyirlər, belə. İşləyir, bir buna hınlı olacaq. İşləyirlər, bağırdılar, xanımlar. Belə-belə, əməli bığza, taqqa, geyindi. Nə bilir, get çıxdır darbazda, mağarın ağzında belə. Gəl ki, indi oğul olmadığına görə, yaralı yerdir deyənə, əhd elə və Allahın qismətidir. Siz cənnətlidir, bu kişi 7 dənə qız verir sizə. Qurun yoxdur, yoxdur, nə olan qısır. İndi burada, axı, mən inanmıram ki, babam deyə ki, can verəndə, mən öləndə, sizə vəsiyyət eləm, maşallah. Ya, camatlı qızıl deyər, nə bilim, o bu evi bölüşdürür filan da. Bıq taxarsan başdan, taxtan qal. Bu üçün də öl axı olar. Orada gələn kişilərə deyərsən ki, şadlıq aparın, oğul əvəzi yər. Oğul, belə şey yoxdur axı. Valla, çıxıb, deyənim, mağarın ağzını deyək. Gələk, təsbihi də iki aya örgəni və nə tərfırlanmaq lazımdır. Demək, hələ ki, rəhmətə getirməmişdən işdirmirsin də ki, bunu nəzər eləyək. Çıx orada giyirəməli, baxdı bu, həm kişi oxşuyur, həm qadına bilmirsən. Çıx, hamı deyək ki, Allah rəhmətlə, qardaş, al, qardaş. Cez papama xəbər verdi ki, bəs belə-belə, xalam geyinib, saqqalabığı, indi o yaralı yerdi, şirirdə, orada ki, oğuldur. Oğul şadlıq aparın deyək. Rəhmətli baban təhlükdə yaqın xalaya deyək ki, sən geyinib. Yox, həv Allah, Allah haqqı elə söz deyəndi ola ki, mən babamı tanımırdım. Çıx orada o sıma var, bari, yastakı qıraqda yekə olu, elə yandırı yekə. Səsində xoşum gəlir, adam taydan dolu istəqə, onunla birindəsiniz, adam elə deyir. İraq yastardan xeyri kitərdə olsun inşallah. Oradan papam çıxdı, badnos yoxdur, yekə o həmən sama var. Uzaqda nətər açsa və xətiri hörmətli kişidir sən, niyə bunu bir abi? O badnos nətər dəyəsən, bəyəm, elə sən çıxar, elə son telekam onu götdə apardı, bax, elə gəldi. Bab, elə gəldi, nətər dəydisə, yazı yıxıldı, durdu, yıxıldı bir də qaçdı, elə gəllər. Padnos nətər? Padnos yoxdur, yekə. Onun nətəri belə uzaqdan atsa, əsəbindən çatdıra bilmədə. Axtı, bir səhət çıxdı, bax, dostum. Özür, elə bir ki, uçan tələkəm bunu götürdü, apardı. Orada yıxıldı. Eyni səs verir. Məhlədə yıxıldı, durdu, təzərə bir də yıxıldı, bir də durdu. Gör nətəri dəydi sən buradan da. Təzərə gedib arvaqlarla sinirlər. Asana dedi benim, anaqlar məhdilər. Ah, elə əhd olur. Elə əhd olur. İndi salıb hissəyəsə ki, təmiz yiyib, arada o yüzə bu da kesib, hissəyə ki, uzaqdan qara qalıb belə. Bıqlı, bu nədir, bu nədir, elə şey olur. Şunu deyil. Ay Allah. Allah hamd olsun, elə şey olur, mən Allah hamd istəyirəm. Vay Allah, peki. Əh, düşən oğlum. Allah səni güldürsün. Çıxanlar belli, qardaş, Allah da o uçumdur. Yaxınlaşana görə, o nəsə bozdur. Valla, babam deyil, ləcə, mənim xatirim, örmətim var, bu nədir, bu şeyləsin. Ədiyə yaralı yerimizdə, hələ, yaralı yedi qavqaşının yüzüçündən məşğul olunan. Amma bir hörmət var idi da, heç kim üzünə qayırmıyor. Görsən, nə dər deyir, durub qaçıbsa, gözə görmüyor. Bəli, bəli, bəli. İndikilərə demək olar. Qaçmasaydı, onu oradan qaçırdardı, öz başına döndü. Elə şey olar. Kimsə deyəcək ki, əvvalla qardaş, indi qardaş olmayıb da, yaralı yeridir. Bə, o cürə qardaşlıq eləyib, o kişi nəziyyət ara gedir. Dədəm üstə qardaşlıq eləyib, o da kişi də cənnət, 7 qız atası. 2 bülüsü. Həsində 9 olub, 3 qızı.
Allah haqqı bak. İndi bak mamam gülə baxacaq. Bak mamam gülə baxacaq. Xalamın adını demirəm də hansı xalamdır. Buradan da xalamı sağlayıb öpürəm barıma basıb. Olan şey də indi o vaxtı adətənə vardı. Bu xurafatdır. Yəni olmaz. Buradan mamanı öpürəm. Çoxlu salamlarımı göndərirəm. Bizə salam göndərirəm. Allah sizə can sağlığı versin. Çox-çox öpürəm sizi. Təşəkkürlər.